Ağırlık kaldıranlarımız bu günler daha bir beynəlxalq yarışda qüvvələrini sınayıblar. Komandamız İslam Həmrəyliyi İdman Federasiyasının İordaniyada keçirilən Ağır Atletika Çempionatında uğurla çıxış edib. İordaniyanın paytaxtı Əmmanda İslam Həmrəyliyi İdman Federasiyasının 4-cü Ağır Atletika Çempionatı başa çatıb. Seçmə komandamız yarışdan 7 medala dönüb. Ən yaxşı nəticə Mərziyə Məhərrəmova ilə Rövşən Fətullayevin aktivindədir. Çox yüksək səviyyədə yarış keçirildi. Bildik ki, indi rəqiblərimiz İslam oyunlarında, Azərbaycanda keçirilən İslam oyunlarında rəqiblərimizi bildik. Yəqin ki, bundan sonra təlim məşqlərimizdə məşqlərimizi davam edib, hazırlaşacağız inşallah. Anastasiya İbrahimli, Nailxan Nəbiyev, Allahyar Abışov, Əfqan Bayramov və Azər Məmmədli fəxri kürsünün ikinci pləsi qalxıb. Əvvəlkinə baxıb, nəticə az olsa da, amma yenə də nə gücüm varsa, belə hazırlıqla ki, hazırlaşdım, getdim. Nə gücüm varsa onu orada tam qoydum və nəticədə ki, ikinci yerə çıxdım. Baş məşqçi Məmməd Məmmədov komandamızın çıxışından razıdır. Medallara ümidimiz var idi. İdmançıların bu cürə yüksək nəticə göstərməsi bizi biraz da həvəsləndirdi. Yəni, razı idmançıların nəticələrindən də, qazandığı medallardan da. İdmançılarımıza növbəti yarışlarda da uğurlar arzulayırıq.